Bir vaxt bu xatiratı kitab halında çap etdirəcək. Bunu hər kəs oxuyub Çar hökumətinin nə qədər zalim və qəddar olduğunu anlayacaqdır. Hə, Mirzə, hər gəh birdən çap etdirməyə qoymasalar, onda necə olacaq? İndi qoymasalar da, bir vaxt imkan tapılar. Bizdən sonra gələnlər çap etdirərlər. Mirzə, deməli bizim də adımız kitaba düşəcək? Əlbəttə düşəcək. Sizin mənə qarşı olan hörmətinizi unutmuş olsam, xəyanət etmiş olaram. Elədir. Bir yaxşılıq, bir də yamanlıq. Heç vaxt yaddan çıxmaz. Atam Hacı Ağa Məhəmmədoğlu 7 arxa keçdikdən sonra Şah Abbasın yanında böyük bir mərtəbə qazanmış məşhur şair Mirzə Həthəm Ordubadinin nəvəsidir. Mirzə Həthəmdən atam Hacı Ağaya qədər familiyamızda şairliklə məşğul olan yalnız ikinci Mirzə Ağacan olmuşdur. Atam Hacı Ağanın təxəllüsü fəqirdir. Onun böyük divanı vardır. ...1938-ci ildən başlayaraq, yalnız Ordubad şəhərində deyil, ümumiyyətlə, Naxçıvan mahalında qarışıqlıq başlanmışdı. Əvvələn, məzhəb təriqət mübarizələri şiddət etmiş, ikinci də, İran qanunlarının yeni istilaçı Rus qanunlarına dəyişdirilməsi, cəmaatın dağılıb İrana qaçmasına və yoxsul bir vəziyyətə düşməsinə səbəb olmuşdu. Həmin bu illərdə İranda olan ermənilərin köçürülməsi, xüsusən Marağa və Təbriz tərəflərdən gətirilən 266 evin Ordubad kimi torpağı az olan yerə yerləşdirilməsi səbəbinə iqtisadi, siyasi və ictimai vəziyyət tamamilə bərbad bir hala qalmışdı. Atam böylə bir mühitdə yaşadığı və böylə bir mühitdə şair olduğu üçün təxəllüsünü fəqir qoymuş və şeirlərində mühitin yoxsul vəziyyətini əks etdirmişdi. 1872-ci ildə doğulduğum vaxt Ordubadın vəziyyəti daha bərbat haldaymış. Bu vaxt məzhəb mübarizələri, təriqət çıxışları qanlı vuruşmalara qədər varıb çıxırmış. Əyyanlar, xanlar və mollaların əlində oyuncaq olan Ordubad haqqında fəqir öz şeirlərində belə yazır. Əzəl şikayətim ol çərxi bir vəfadandır. İkincisi 200 yar aşinadəndir. Libası fəxri hər kəs geyib səyala kişi, nə üçün ki köhnə giyən firqi gədadandır. Verilə müynümə həm qeyri müstəhəqqi dəam, fəqirlər qalır ac, yəni bu səxadandır. Məhəmməd Səid Ordubadi 1872-ci ildə öz yazdığına görə Qızılgül fəslində Ordubad şəhərində anadan olmuşdur. Onun atası Hacı Ağa Fəqir dövrünün tanınmış şairlərindən biri olmuşdur. Ordubadda fəaliyyət göstərən Əncümən-i Şüərə adlı ədəbi məclisin əsas iştirakçılarından idi. Bu məclisdə həvəskar şairlər öz şeirlərini oxuyar, klassik ədəbiyyatdan nümunələr söylər, ədəbi mübahisələr edərdilər. Ordubadinin atası çox yoxsul olmuş ailə maddi ehtiyac içərisində böyümüşdür. Hacı Ağa Fəqirin iki qızı Həcər xanım, Telli xanım və iki oğlu Məhəmməd və Rıza
olmuşdur bu ailədə. Məhəmməd kiçik yaşlarındaykən atasını itirmişdir. Ailənin bütün maddi ehtiyacı 13-14 yaşlı balaca uşağın öhdəsinə düşmüşdür. Son zamanlar atamın gözləri kör oldu. Daha məktəbdə dərs verə bilmirdi. Halı daha da ağırlaşmışdı. Günün birində o məni yanına çağırdı. Oğlum, Səyid, al bu məktubu, bazarda Mənsur ağa adlı cavan var. Çatdır ona, cavabını da al gətir. Mən bazarı çox dolaşdım. Nəhayət Mənsur ağanı tapıb məktubu ona verdim. Oxudu. Diqqətlə baxırdım, axıra qədər oxudu. Qutarandan sonra mənə bir söz demədi. Kağızı yerə atıb, bastaladı və keçib getdi. Mən sonra bildim ki, atam Mənsur ağaya tərif yazıb, aclığını bildirmişdi. Atam bu cür məktublardan bir çoxlarına göndərirdi. Lakin yardım ala bilmirdi. Atam öldükdən sonra ailə saxlamaq mümkün deyildi. Anam işləməyə məcbur olmuşdu. Xüsusən qadınların işləməsi üçün nə fabrik, nə də zavod vardı. Bir fabrik var idisə, o da erməni Karapet Babayevin idi. Karapet Babayev müsəlmanların rəğbətini qazanmaq üçün bu zavoda müsəlman qadınların da qəbul edəcəyini söylüyürdü. Anam işləmək istədiyini bildirdikdə, xüsusən onun kimin qadını olduğunu anladıqda məmnuniyyətlə qəbul etmişdi. Bundan sonra başqa qadınlar da həmin zavoda daxil olmağa başladılar. Karapet Babayevin fabrikinə girdiyim vaxt 14 yaşım vardı. Bir il ipək mövsümünü ayda manat yarıma işlədim. Mövsümün 6 ayını çalışıb, 6 ayını dərs oxudum. Mən məsələn birinci təhsilini atasından alıb. Bütün uşaqlarını özü savadlandırıb. Ancaq qızlara yazı öyrətməyib. O vaxtı qızlar oxuyurdu, anca yazmırdı. Bibilərim sinədən şeir deyirdilər, ancaq yazıları yox idi. Atamla əmimi savadlandırıb, sonradakı əmim babamın dostlarından savad alıb, özü mütaliə edib. Ümumiyyətlə, görünür ki, Allah Taala bunları belə talantlı yaradıb. Buna baxmayaraq Ordubadi əvvəlcə Məhlə məktəbində Axın Şərəvanın yanında təhsil almış. Sonra Ordubadda tanınmış müəllim Mirzə Baxış Nadimin məktəbində oxumuş 1-2 il. Ordubadi xatirələrində yazır ki, bizim müəllimimiz Mirzə Baxış bizə şeir qaydalarını öyrədər, bizi şeir yazmağa həvəsləndirərdi və yaxşı şeirləri dəftərlə, qələmlə mükafatlandırardı. Mən şeir yazmağa və yazıcı olmağa heç də həvəslənmirdim. Atamın yazdığı şeirlərin palçıq içinə atılması heç də yadımdan çıxmırdı. Bir çox zamanlar anam da buna mane olurdu. Çünki atamın şeir sənətində nə kimi fəlakətlər çəkdiyi onun gözünün qabağındaydı. Lakin məktəb və şeirləşmə özüm hiss etmədiyim bir surətdə mənə yazmağı öyrətdi. Əvvəldən yazdığım şeirlərimin bir çoxu farsçı idi. Türkçə şeir yazmağa heç də rəğbətim yox idi. Çünki oxuduğumuz dərslərin hamısı farsçı idi. Şəhərdə türkçə məktub yazmağı belə heç kim bacarmırdı. Bir də türkçə kitabların oxunmasına ixtiyar verilmirdi. XIX əsrin 80-ci illərinin ortalarında Ordubadda doğulub böyümüş, ilk təhsilini Ordubadda almış, sonra İranda mükəmməl təhsil görmüş
Məhəmməd Ağa Sidqi vətəninə dönür. Sidqi həm şair idi, həm publisist idi, həm də Ordubadda yeni üsulla məktəb açıb müəllimlik edən bir ziyalı idi, maarif xadimi idi. O Ordubadda Ulduz adlı, Əxtər adlı yeni üsullu məktəb açır. Bu məktəbin ilk şagirdlərindən biri də Məmməd Səid Ordubad olur. Bu məktəb Ordubadda uzun müddət davam etmir. Naxçıvan ziyalıları bu məktəbin xoş sədalarını eşidib, Sidqini Naxçıvana dəvət edirlər. Sidqi Naxçıvana gəlir, Naxçıvanda tərbiyə məktəbini açır və Ordubadinin təhsili də bu ibtidai məktəblə başa çatır. Sonralar Ordubadi müstəqil surətdə öz biliyini artırmış, şərq ədəbiyyatını mükəmməl öyrənmiş, şərq tarixini öyrənmiş, ərəb-fars illərini yaxşı, mükəmməl bilmiş və zəngin kitabxanası olmuşdur. Ordubadda Rus mədəniyyəti yerləşməyə başladı. İlk Rus məktəbi 1839-cu ildə açılmışdı. Müsəlmanlar Rus məktəbini bitirdikdən sonra yenə də birinci dərəcəli işlərə qəbul edilmirdilər. Məsələn, 1880-ci ildə şəhərdə Poçt Telqraf İdarəsi düzəldikdə müdür müavin Rusiyadan gəlirdi. Məktəbin qulluqçularına qədər Rusiyadan gəlirdilər. Hacı Məhəmməd Sadıq kimi böyük mülkədar və varlı adamın oğlu Əliqulu ağa həbsxana müdürünün müavini olmuşdu. Qadadavoylar da vaxtını bitirmiş Rus əsgərlərindən təyin olunurdu. Lakin son vaxtlar şəhərin məşhur bəylərindən Məhəmməd bəy Ağalarov qaradavoy olmağa müvəffəq olmuşdu. Bununla bərabər imtiyaz tamamilə bəylərin və əyyanların əlində idi. Bunlardan əsgərlik vergisi və s. vergilər alınmırdı. Biz kiçik bir cəmiyyət düzəltmişdik. Cəmiyyət üzvlərindən heç birisi sosialist deyildi. Biz doğrudan Marks tərəfindən aralığa atılmış fikri əhatə eləyə bilmirdik. Bizim bütün mühakimə və düşüncələrimiz millətçilik ətrafında dolaşırdı. Bu vaxt erməni-müsəlman qırğınları hər tərəfdə şiddət edirdi. Ordubadinin inqilabdan əvvəl yazdığı və 1911-ci ildə Bakıda Murtuza Muxtarovun maddi köməkliyi ilə Haşim bəy Vəzirov tərəfindən çap olunmuş Qanlı Sənələr əsərini oxuyum və onun haqqında müəyyən qeydlər edim. Amma bu mümkün olmadı, çünki heç bir arxivdə bu əsəri ələ keçirmək mümkün olmadı. Dedilər ki, onun üzərinə millətçilik yayan bir əsər kimi bir möhür vurulub, onu ələ keçirmək, oxumaq mümkün deyil. Amma sonralar bu 88-ci ildə Qarabağ hadisələri başlayandan sonra mən bu əsəri asanlıqla aldım, oxudum. Çox qiymətli əsərdir. Və mən elə bilirəm ki, bu əsərin o Sovet dövründə Azərbaycan oxucusuna çatdırılmaması bu böyük günahdır. Biz yaxın tariximizi bilməmişik. Və Ordubadi yazır ki, heç bir tarixin heç bir mərhələsində dənizdən dənizə uzanan, hətta göldən gölə uzanan Ermənistan dövləti olmayıb. Böyle ermənilərin təxəyyülündə sünni surətdə yaratdıqları və millətçilik eşqi ilə yaratdıqları bir ərazidir, xəyali ərazidir. Bu olmuş tarixi vücuda gətirmək üzrə qələmi ərmə aldığım zaman özümdə bir kədər, bir müsibət xatirələri hiss edirəm. Əcəba, əlimdəki qələm hər zaman qanlı illərdə qəflətən baş verən faciələri yazmaq istəyir. Vicdanım da bu ülvi vəzifəni ifa etməkdə qeyri-iradi bir həvəs göstərir. Hər halda tarixi qələmə almağa cəsarət edib, bəşər dünyasının hər nöqtəsində qəm dağı olan bu sadə əsərimi yaradıb meydana çıxardım.
Mənim məqsədim müsəlmanların elmsizlik, anlaşılmazlıq səbəbindən bu bəlalara düşdüyünü deyib, ermənilərin də bir para yazışlarının xam xəyallarının qurbanı olduqlarını onlara bildirməkdir. Bunların hansının haqlı, hansının haqsız olduğunu deməyə ehtiyac olsa da, hələlik bu hadisələrə səbəb dörd mühüm cəhət deməklə kifayətlənəcəyəm. Birinci səbəb. Erməni Daşnasutun Komitəsinin təşkil etdiyi müstəqil idarə üsulu və onun törətdiyi qanlı hadisələr. 1905-ci ilin noyabrında Gəncədə bir-birinin ardınca daşnaqların törətdiyi qanlı faciələr. Naxçıvan faciəsi. Şuşada, Bakıda, Cəbrail və Cavanşir, həmçinin Zəngəzir uyezdlərindəki qırğınlar bunu açıq-aşkar təsdiq etməkdədir. İkinci səbəb. Əyalətlərdəki hökumət məmurlarının erməni-müsəlman qarşı durması zamanı etinasızlıq göstərməsidir. Rusiyada inqilab olduğundan mərkəzi hökumətin başı özünə qarışmışdı. Xırda məmurlar da bir tərəfdən dərəbəylik edir, o biri tərəfdənsə erməni terrorundan qorxaraq onların törətdiklərinə göz yumurdu. Əzilən müsəlman cəmaati isə qarşı tərəfdən intiqam almaq üçün hər cür təşəbbüsdə bulunmağa məcbur olur. Budur ki, Qafqazın gözəl şəhərləri dağıdılır, yandırılır, yurtlarımız qan çalasına döndərilirdi. Üçüncü səbəb. Müsəlmanların elmsizliyi və müasir işlərdən bixəbər olmalarıdır. Müsəlmanlar elm və siyasətdən bixəbər olduqlarından hökumət məmurlarının Qafqazda tutduğu əqidəsini və ermənilərin o əqidədən necə istifadə etdiklərini düşünmədilər. Ermənilər hilə və siyasətlə iş tutub, Türkiyə və İrandan gətirilmiş könüllü erməni əskərləri ilə müsəlmanların qüvvəsini əzmək istəyirdilər. Belə ki, Bakıda sülh edib müsəlmanları yatırmaqla Şuşada müharibəyə başlayır, Şuşada sülh edib Gəncə quberniyasının sair yerlərini yandırmağa və dağıtmağa təşəbbüs edirdilər. Dördüncü səbəbə gəldikdə isə ermənilərin Türkiyədə avtonomiya idarə müxtariyyət həvəsində olmalarıdır. Zira ermənilərin hər ay başı Londona, Parisə, Amerikaya qaçıb ərzi hal etmələri buna kamil misaldır. İngiltərənin verdiyi proqrama uyğun olaraq müxtariyyət idarə həvəsində bir xeyli çalışdılar. Nəhayət, ermənilərin Sasunda, Zeytunda, Vanda burunları ovulandan sonra ingilislərə bir də müraciət etməli oldular. İngilislər isə son dəfə olaraq Britaniyanın hərbi gəmiləri Türkiyənin Anadolu dağlarında cövlandan acizdir. Nə yapayım? Deməklə, erməniləri Türkiyədə idarə müxtariyyət həvəsindən bir növ düşürdü. İngiltərədən namid olan ermənilər sonra Katolikos Mıqırtısı Berlinə, yəni Almaniyaya göndərməyə məcbur oldular. Mıqırtıs Almaniya kabinəsindən indi qılınç zamanıdır sifarişini ermənilərə yetirən kimi, ermənilər Türkiyədə müəzzəm bir Daşnaqüstün Partiyası təşkil və tənzim etdilər. Türkiyə hökuməti Daşnaqüstün Partiyasının rəvazına əsla meydan vermədi. Ermənilər Türkiyədə onların təzə partiyasının rəvazını qeyri-qabil gördükdə gözlərini Qafqaza dikdilər. Məqsəd, İrəvan quberniyasını, Gəncə quberniyasının yaylaq və dağətəyi yerlərini Qars sancağına birləşdirib erməni səltənəti təşkil etmək idi. Əgər ermənilərin dediyi o ərazini bu gün orada 100 milyon əhali yaşayır. Azərbaycan, şimalı və cənubi Azərbaycanın 90%-i, şimalı Qafqaz, Gürcüstanın böyük əksəriyyəti, Türkiyənin yarısı, İranın böyük bir hissəsi. Bu ərazidə 3 milyon, 4 milyon erməni yaşaması üçün onda gərək Bakı kimi bir şəhərdə yuxarısı bir 500 adam, 300 adam yaşayır. Ərəvanda 1 milyon əhali yaşayır, orada yaşayır 100-200 adam. Naxçıvanda bir 10 adam, nə bilim, Qarabağda bir 100 adam. Bir belə əraziyə 3 milyon erməni nəcür yerləşdirmiyorlar ki. Ermənilər iddia edirlər ki, 1915-ci ildə erməniləri türklər genosid edib, onları qırıblar filan. 3 milyon, əvvəl bu 300 min idi, sonra 500 min oldu, sonra 1 milyon oldu, sonra milyon yarım oldu, indi 3 milyona qalxıb. Halbuki təkzib olunmaz tarixi faktlar, hətta ingilislərin, almanların, fransızların, amerikanların, rusların tərtib elədiyi o statistik məlumatlarda göstərilir ki, o zaman bütün Osmanlı imperiyasında, ki o imperiyanın indi az birisi Türkiyə hesab olunur, 1 milyon erməni yaşamayıb. Və nəzər oldu 1 milyon erməni yaşamayan
ərazidə 3 milyon erməni öldürülüb. Burada çox maraqlı Tiflisdə gedən sülh danışıqlarının söhbət gedir. Orada Əhməd bəy Ağayev, sonra Əlmərdan bəy Topçubaşov, başqaları iştirak edir, çıxış edirlər. Dövlət Dumasının deputatları, bunların içərisində Bakı milyonçuları, Bakı ziyalıları var. Burada da ermənilər danışıqları pozurlar, sülhün yaranmasına imkan vermirlər. 1905-ci il inqilabının boğulması və əslində bu inqilabın nə məqsəd daşıdığı işləri mənim fikrimdə ciddi təsir buraxmışdı. Mən özümdə millətçilik, məzhəb, dini əqidə işlərinin söndüyünü hiss edirdim. Lakin yenə də məndə sosializm fikri doğmamışdı. Mən bu zamanlar özümü tamamilə bir vətənçi kimi hiss edirdim. Mən Çar hökumətinə qarşı belə bir fikirləri sürürdüm. Qanunun əsası verilməsi və Qafqazın istiqlaliyyət alması. Vahid bir qüvvətlə Çar hökumətinin Qafqazdan dışarı atılmasını təklif edirdim. Bu zamanlar mənzum olaraq İnqilab-ı Pərişan adlı bir əsər yazdım. Faiq Əfəndi vasitəsilə təb olunmaq üçün Tiflisə göndərdim. Senzor müavini Mirzə Yəhiyyə Şərifzadə alıb yandırdı. Mən bunun təsiri ilə Vətən və Hürriyyət adlı mənzum əsərimi yazdım. Əsər Tiflisdə Qeyrət mətbəəsində çap edildi. Bu vaxtlar mən bir tərəfdən Bakıda çıxan İrşad, Tərəqqi, İttifaq qəzetlərində, o biri tərəfdən də Molla Nəsrəddin məcmuəsində ciddi bir sürətdə yazırdım. Qiraətxanada oturmuşdum, onda gördüm, poçtadan qəzetləri gətirdilər. Hər kim olur, hər rəyyət bir urus qəzeti götürüb oxumağa başladı. Bizim yanımızda bir Abrazavonlu müsəlman cavanı ilə bir Tamar adlı məhbus qız oturmuşdu. Haman qeyrətmən müsəlman cavanına dedim, Ağazadə, bəs siz niyə qəzet oxumursunuz? Buyurdu, rus qəzetlərindən boş yoxdur. Dedim, eyib deyil. Götürür Şad, Vəqt, Vətən Xadimi və qeyri qəzetlərdən oxu. Buyurdu, mən onları bir qara qəpiyə dalmaram. Dedim, deyil ki. Bu sözlər çox güldü və dedi. Ay, hərdəm xəyal, sən necə fit baz adamsan? Bax, əvvəla budur ki, müsəlman qəzeti oxuyan adamı ruslar çox dost tutmazlar. İkinci, müsəlman qəzetləri heç bir şey yazmır. Elə hey yazırlar, müsəlman belə gəldi, tərəqqi elə getdi, doğrusu adamın zəhləsi gedir. Doğrusu, bu işdən çox məhtər qalmışdım. Onda gördüm, bir ulus qəzeti tapıb, oxuyur. Hərdən bir barmağını qoyur bir hərfin üstünə və deyir, barışına, et usta, tüpraçı, vidit, kakaya, interesin ayağına. Mən bir qədər fikir elədim və üzümü tutdum həmən cabana. Və dedim, mən ölüm Lutfiyana de, niyə müsəlman qəzət oxumursam? Aman cavan mənə tərəf çönüb, yavaşca qulağıma pıçıldadı. Sən öləsən, müsəlmanca savadım yoxdur. Biz İran inqilabına çox əhəmiyyət verirdik. Mən inqilabın gedişi ilə çox yaxşı tanışdım. Bu inqilabdan başqa bir nəticə gözləmirdim. Ancaq torpaq məsələsinin həll olunması, Marifin irəli getməsi, bir də qadınların açıq gəzməsini gözləyirdim. Bu təsir altında olan iki əsərimi yazdım. Birisi İslam qadınları, digəri isə Bədbəxt milyonçu, yaxud Rızaqulu xan Frəngimab sərləfəli əsərlərindən ibarət idi. Əsərlərim artdıqca, xüsusən Molla Nəsrəddin məcmuəsindəki iştirakım sıxlaşdıqca düşmənim də artırdı. Artıq mənə çayçı dükanlarında çay verilmirdi. 1906-cı ildə Azərbaycan ədəbiyyatı tarixində çox əlamətdar bir hadisə baş verir. Aprel ayının 7-sində Tiflisdə böyük Mirzə Cəlil, Cəlil Məmmədquluzadə uzun səy nəticəsində Molla Nəsrəddin jurnalını çap etdirməyə başlayır. Jurnalın 9-cu nömrəsindən başlayaraq Ordubadi, Molla Nəsrəddin jurnalının əsas müəlliflərindən biri olur. Mirzə Cəlil, Ömər Faiq, Sabir, Haqverdiyev, Əlqul Qəmçisar, Ordubadi və başqaları bu jurnalda öz əsərləri ilə çıxış edirlər. Ordubadi də Hərdəm Xəyal, Məsə,
M. Hacızade, Hacızade imzaları ilə felyetonlar yazır. Artık bu zaman Ordubadi Culfada yaşayırdı. Culfa o zaman 20. əsrin ilk illərində Ordubada nisbətən daha gec-gəlli şəhər idi. Çünki Culfa dəmir yolu çəkilib başa çatmışdı. Culfadan Təbrizə əlavə dəmir yol xətti gedirdi və Ordubadi bu illərdə artıq İranda başlamış Səttarxan hərəkatına da maraq göstərir. Onlara inqilabi ədəbiyyat göndərilməsində və s. köməklərdə iştirak edir. Bir neçə dəfə Təbrizə gedir, Səttarxanla görüşür. Dünya müharibəsi hələ başlamamışdı. Çar orduları İrana və Türkiyənin hüdudundakı Xoy şəhərinə sel kimi axışıb gedirdi. Türkiyə hüduduna göndərilənlərin əksəriyyəti erməni könüllülərindən ibarət idi. Culfada olan erməni gənclərindən də könüllü yazılanlar var idi. İran ilə həm hüdud olan şəhərlərdə yenə də 6-cı illərdə baş verən erməni-müsəlman ixtilafının və milli vuruşmaların qoxusu gəlməyə başlamışdı. Çar hökuməti Türkiyəyə qarşı açıqca müharibədə yerli müsəlmanların Türkiyə lehinə işləyəcəyindən qorxurdu. Buna görə də yerli ermənilərdən müsəlmanlara qarşı istifadəyə hazırlaşır. Daşnaqlar Naxçıvan ilə Culfa arasında, Ordubad ilə Naxçıvan arasında yenə də yollə gedən müsəlmanları söyür, döyür və təhqir edirdi. Hələ Türkiyə hüduduna göndərilən erməni könüllülərinin rastına keçən müsəlmanın dinini və müqəddəs şeylərini söyməsi də buna əlavə olunarsa, Çar hökuməti demək olar ki, yenə də mütəşəkkil bir cinayət hazırlayırdı. Erməni xuliqanları tərəfindən zərər çəkən müsəlmanların şikayətinə Culfa pristavı əhəmiyyət vermirdi. Milli ixtilafın alovlanmasına az qalırdı. Bizim yoldaşlar Çar siyasətinin dəyişdiyini əllərində ünvan tutub, hökumətin bir daha milli ixtilafa səbəb olmamasına inanmırdılar. Elə bu vaxt erməni çitəkçisi Andranik Culfuya gəldi. Biz səhərisi bu məsələni müzakirəyə qoyduq. İclasda bədbəxt hadisəyə imkan verməmək üçün geniş müzakirə açılmışdı. Müzakirədən sonra Andraniklə görüşmək, ondan erməni-müsəlman ixtilafına yor verilməməsi üçün rica etmək, ermənilərlə müsəlmanları qandırmaq, daşnaqların fitnələrinə soyuqqanlıqla baxmaq üçün müsəlmanları başa salmaq və s. bu kimi məsələlər qərara alındı. Mühüm müsafirlərlə müsahibə etmək üçün Haşim bəy Vəzirov mənə müxbirlik vəsiqəsi göndərmişdi. Mən həmin vəsiqə ilə Andraniklə müsahibə üçün Abramovun mülkünə getdim. Qapının qabağında dərzi Karapet Fəxri Karaoğlu durmuşdu. Məni görəcək əvvəlcə özünü itirdi, nə deyəcəyini bilmədi. Az sonra... Yanında mühüm bir adam vardı. Bəlkə gedib bir yarım saatdan sonra gəlir. Ev yoxdur, mən burada oturub gözlərəm. Qorxuram, mən gedim, sonra başqası gəlsin. Sizi amin edirəm ki, elə iş olmaz. Mən özüm gəlib sizə xəbər verərəm. Zəhmətinizə razı deyiləm. Biraz gözləməklə adam ölməz. Yox can. Dərzi Karapetlə mən bu danışıqdaykən Haykın qadını, yəni məşhur Culfa taciri Safaz Yansın qızı rəngi qızarmış halda Andranikin otağından çıxdı. Mən içəri girdim. Mərhaba. Rica edirəm. Burada eləşin. Müsahibəyə başlamazdan əvvəl bir fincan qəhvə içsək olmaz mı? Zəhmətinizə razı deyiləm. Burada Türkiyə qəhvəsi hazırlanmırlar. Özüm hazırlamışam. Türkiyə qəhvəsinə adətiniz yoxdursa, yenə də arkadaşlıq etmənizi arzu edəyərdim. Məmnuniyyətlə bu arkadaşlığı qəbul edirəm mənə. Buyurun. Türkiyədə bu vəziyyəti yaradanların Allah bəlasını versin. Mən ən çox sevdiyim Osmanlı məmləkətinin yabancısı, kim bilir, bəlkə də ən böyük haini kəsildim. Ölkədə görüb götürdüyüm adətlərin heç birindən əl çəkə bilmirəm. Qəhvədən, qəlyandan əl götürə bilmirəm. Osmanlı məmləkətini çoxmu sevirsiniz? Sevirəm. O
burada çevirecek bir şey olmasa da çevirem. Zira çocukluğum, gençliğim orada geçirir. Affedersiniz. Acemisiniz, Kafkaz'dansınız. Kafkazlıyım. Onun için de sizin görüşünüze gelmişim. Kafkaz'ı keştiğimden beri... ...birinci olarak görüşüme bir Türk'ün gelmeyinden oldukça memnunum. Bununla birə... ...bizim söhbətimizin gazet sayfalarına çıkmasını arzu eləməz. Çünkü... ...bizim söhbətlerimizdə... ...mətbuada çıkacak... ...heç bir... ...məna yoktur. Acaba... ...mühüm müsahibədə bulunma olmaz mı? İşte benim dediklerim budur. Bu söhbətlerin... ...mətbuat sayfasına çıkmasının vaxtı hələ yetişmemiştir. Paşa, pristav görüşe gelmek istəyir. Bir saatten sonra. Andranik Paşa... ...ben gazet müxbiriyim. Lakin ben burada tehsil müsahibə için değil... ...ama da mühim bir iş için gelmişim. Dinleyelim. Ben burada çoktan beri yaşayayım. Hele 1905-6. Yıllarda baş veren Ermeni-Müslüman ihtilafından törenen faciyeleri öz gözümle görmüşüm. Ben yanan evleri, dağıtılmış kentleri görmüşüm. Şimdi de onları düşününce yüreğim ağrıyır. Hazırda Osmanlı-Rusya münasibetinin pozulmasının neticesinde eski faciyelerin baş vermesine zemin hazırlanır. Eğer bunun karşısını almış olsanız, öz halkınıza büyük hatalar etmiş olarsınız. Ben saçlarımı mübarizde alınmışam. Ben mübarizesiz yaşayabilmərəm. Mübarizede sehpler de bırakmışam. Belki de özüm bilerekten bu sehpleri bırakmışam. Şimdi ihtiyarlaştım. Daha bundan sonra sehpler bırakmamaya çalışacağım. Bir de benim mübarizem Türklere karşı değil. Bu mübarize İttihad-ı Terakki Firgesi'ne karşıdır. Özü son mübarizedir. Bu tarixi görüş zamanı mən Erməni Daşnak generalı Andranikin gələcək planlarını tam təfsilatı ilə bilməsəm də onun nəyə və kimi xidmət etdiyini çox gözəl anlayır və hiss edirdim. Bu görüşdə bizim yeganə məqsədimiz gözlənilən qətl və qırğınların, dağıntıların qarşısını almaq Andranik'i bu yoldan çəkindirmək idi. Andranik isə qarşısındakinin bir türk qəzetçisi olduğunu görüb özünü milli ədavətdən uzaq az qala türk xalqını ürəkdən sevən bir adam kimi göstərməyə çalışır. İnandırmaq istəyirdi ki, onun mübarizəsi güya türk xalqına qarşı yox, Osmanlı dövlətinə, dövlətin yürütdüyü siyasətə qarşıdır. Erməni məkirinin hansı fəlakət və faciələrə gətirib çıxardığını zamanında öz gözümlə görən mən, təbii ki, Andranikin bu məxməri sözlərinə inanmır və əmin olurdum ki, türk millətinin qanına susamış Andraniki bu yoldan çəkindirmək cəhdi, əbəsdir. Osmanlı müharibəyə qoşulmuşdu. Rus qoşunu Təbrizə çəkilirdi. Urmiyada, Xoyda olan Rus tərəfdarları tamamilə çəkilib Rus sulfasına tökülmüşdü. Xüsusən Rus ordusuna yardım edərək Osmanlı dövlətinə qarşı düşmən hərəkətdə bulunan erməni və Assuru ailələri sulfa düzündə əsən küləklər, qarlar, yağışlar altında qalmışdı. Bütün evlər boşaldılıb, qoşun doldurulmuşdu. Qoşunun bir hissəsi də açıq havada qalmışdı. Zulfa dəmir yolu bu qədər adamı Rusiya və Qafqaz içərilərini daşıyıb apara bilmirdi. Andranikin apardığı siyasət nəticəsində erməni və Assuru ailələri məhv olurdu. Zulfa düzü heyvanlarla dolmuşdu. Sahibləri bunları satmadığı üçün başlı başına buraxılmışdı. Mən bu vəziyyəti gördükcə Andraniki xəyalıma gətirir və onun mübarizəsinin fəna nəticələrinə nifrətlər edirdim.
Türkiyə müharibəyə qoşulduqdan sonra Çulfada olduğu kimi İranın daxilində də çar cəsusları azad hərəkət edirdilər. İran inqilabında şübhəli olanların əksəriyyəti həbs edilib Rusiyaya sürülürdü. Xalq dağılıb, hər kəs bir tərəfə getmişdi. Bütün otellər, mehmanxanalar, yaşayış evləri əskərlər tərəfindən tutulmuşdu. Çünki Culfada bir nəfər də olsun ailə yaşamırdı. Mən artıq Culfada qala bilməzdim. Ona görə də Ordubada qayıtdım. Orada yalnız iki gün qalmışdım. Polkovnik Zanchenkonun Ordubada gəldiyini işitdim. Mən yanvarın 11-ci günündə bütün lazımı şeylərimi yığışdırıb Ordubaddan Bakıya getmək və orada gizlənmək istəyirdim. Şeylərimi səbətə yığmaqdaydım ki, anam böyük bir alma verdi. Seyid, bu alma sənin əkdiyin ağacın birinci almasıdır. Bunu sənin üçün saxlamışam. Səyid, Pristav səni çağırır. Get, gəlirəm. Pristav belə buyurmamışdı. Dedi, özünlə bir yerdə gətir. Yaxşı, gözlə. Mən məsələni anladım. Anamı sakit edərək yola düşdük. Mən naçalnikin divanxanasına girdiyim vaxt Bolqanlı İsmaili orada gördüm. O məni görən kimi gizləndi. O bizimlə işləyirdi. Onun haqqında bizə bəzilər demişdi. Nəhayət bugün onun cəsus olduğu anlaşıldı. Mən özümdə heç bir həyəcan və şaşkınlıq hiss etmədim. Çünki buradan qurtarmayacağıma qətin sürətdə əmin idim. Qafqazdan köçürülməyimə əmr verən canişin Varansov Daşkov idi. And içmək, günahları inkar etmək də yaramazdı. Çünki bizimlə bir yerdə çalışan, daima inqilab adı gələndə gözlərinin yaşını axıdan Bolqanlı İsmailin polis idarəsilə əlbir işlədiyi bugün artıq mənə məlum olmuşdu. Mən içəri girəndə naçalnik əvvəlcə mənə əhəmiyyət vermədi. Sonra izmə istəyəcə ilə baxıb... Tora düşün. Bunları. İmperator sizə hansı fənalıq eləmişdi? Hansı millətlərə verdiyini sizə verə bilməmişdi? Başqa millətlərlə işim yoxdur. Amma bizə o qədər vermişsiniz ki, cibimiz tutmur. Para istəyir. Yaz geçsin. Vladikavkaz istəyirəm. Olmaz. Kavkaza çox yaxındır. Eştadxana. Qubernin şəhərlərinə olmaz. Saritsin şəhərini götürün. Orada da daha çoxdur. Saritsin şəhərinə gedərəm. Ora mümkündür. Yaz geçsin. Özünü de hapishanaya gönder. Məni həbsxana qapısına qədər yola salan yoldaşlarımın içərisində ağlayanlar da var idi. Onlar məndən bir çox sözlər soruşurdular. Bəzilərinə cavab verirdim. Mən bu suallara, bu ağlayanlara lazımı qiymət verə bilmirdim. Çünki mən yalnız gedəcəyim həbsxananı düşünürdüm. Həbsxana məni o qədər də qorxutmurdu. Çünki bayırda yaşamaq, həbsxanada yaşamaqdan daha çətin idi. ...1914-cü ildə Birinci Dünya Müharibəsi başlandıqdan sonra Culfada az çox şübhəli hesab edilən Ordubadi, Nəsrullah Şeyxov və başqalarını 1915-ci ilin yanvar ayında həbs edirlər. Sonra onu Naxçıvan həbsxanasına gətirirlər. Naxçıvandan qatarla İrəvana, oradan Tiflisə, oradan Bakıya aparırlar. Bir müddət Bayıl həbsxanasında qalır, sonra Rostova. Oradan Saritsinə, oradan Həştərxana göndərirlər. 1920-ci ilə qədər Ordubadi əsasən Həştərxanda sürgün həyatı keçirir, lakin ədəbi fəaliyyətini davam etdirir. Müzik
Sovet hökumətinin özünü təzəcə hiss etdirdiyi zamanlarda Məmməd Səid Ordubadi qəlbində inan bəslədiyi, uğrunda həbslərə atıldığı ideologiyanın çiçəklənəcəyinə, aclığa, səfalətə, haqsızlığa bir dəfəlik son qoyulacağına inanaraq, bütün şuurlu həyatını sosializmin təbliğinə və tərənnümünə həsr etdi. Həm jurnalist, həm də bir ədib kimi bu mövzuda məqalələr, ədəbi bədii əsərlər yazdı. Otuzuncu illərdə Ordubadi artıq yeni romanları ilə ədəbi ictimaiyyətin diqqətini cəlb edir. Yenə də Ordubadi öz xatirələrində yazır ki, mən 1907-ci ildə Səttərxan hərəkatı ilə bağlı bir roman yazmaq qərarına gəldim, material topladım, bəzi hissələri yazdım, sonra Saritsində, Həştərxanda yenə də bu əsər üzərində işlədim, lakin əl yazmalarım itdi. 1926-cı ildən sonra mən müntəzəm surətdə, sistematik surətdə bu əsər üzərində çalışdım. Artıq Ordubadinin 20-25 illik ədəbi təcrübəsi var idi. İki roman çap elətdirmişdi, çoxlu başqa janrlarda əsərləri var idi. Və Ordubadi Azərbaycan müasir ədəbiyyatında ilk dəfə yeni tipli tarixi roman müəllifi kimi 1933-cü ildə çap olunan Dumanlı Təbriz romanının birinci hissəsi ilə tanınır. 20-ci əsrin 30-cu illəri artıq sosializmin oturuşduğu, ilk baxışda qanlı-qadalı illərin arxada qaldığı bir dövr idi. Məmməd Səid Ordubadi bu illərdə var gücünü bədii yaradıcılığa qoymuşdu. Şahidi və bilavasitə iştirakçısı olduğu hadisələr Azərbaycan tarixi romanının ilk nümunələri kimi xalqımızın tarixi yaşantılarını real cizgilərlə özündə əks etdirirdi. Məmməd Səid Ordubadi qanlı illərin daha dəhşətli şəkildə davam edəcəyini sanki hiss edirdi. Bu əsərlərin hər birindən qan qoxusu gəlirdi. Atam yaxşı dərzi idi. Orada, Ordubadda o vaxtı Fransiyadan gələn bir nəfər usta olur. Bunu deyir ki, sən yaxşı ustasan, səni aparım. Deməli, bir il atam gedir Parijə. Parijdə indi modelyer deyirlər. Modelyerlik elə bir dərsini keçir, qayıdır Ordubada. Gəlir Ordubadda bütün o balaca dərzixanaları birləşdirir, böyük artel yaradır. Detdom açır. Xalqı deməli kəndlərə axşamlar işdən sonra gedirmiş, kəndlərə xalqı savadlandırılmış. Görünür bu kiminsə xoşuna gəlməyib atamı 37-ci ildə tuturlar. 37-də tuturlar, anam danışardı ki, deməli imzasız Bakıdan əmim teleqram vurur Ordubadakı uşaqları götür gəl Bakıya. Biz də 3 bacıyıq. Atam tutulanda mən 2 aylıqmışam. Gəl Bakıya, anam gəlmir. Sonra görür ki, bu fikir vermir, teleqram vurur ki, get Rızadan boşan. Yəqin bilirmiş də ki, boşanmasa bunu sürgün edərlər. Anam yenə boşanmır, ümumiyyətlə anamı 37-də sürgün edirlər Qazaxıstana. 46-cı ildə Qılınc və Qələm romanını bitirəndən sonra Mirzəfər Bağırov buna deyir ki, bəs Səid sənə nə bağışlayım bu romana görə? Deyib, heç bir şey. Mənim qardaşımın ailəsi Qazaxıstandadır. Onu azad elə vətənə gəlsin. Bir də Ordubaddakı, indi bu muzeydə olan, Ordubaddakı ev muzeyi olan binanı boşalt. Onda ora ailələr yerləşdirmişlər, 4 nəfər ailə yaşayırdı. Evi boşaltdırır Mirzəfər Bağırov, tamam təmir elətdirir o binanı. Sonra da Moskvanın göstərişi ilə bir dənə Vayenliyə göstəriş verilir ki, Qazaxıstanda bu ailəni tapın. 47-ci ildə, deməli 46-dan başlayan iş
Biz bilirdik ki, bizi axtarırlar. 47-ci ildə anamı gəlir, tapırlar. Çünki o vaxtın Qazaxıstanı, bilirsiniz ki, nə ünvan var, nə bir şey gətirib, elə-belə xərə ilə elə bir töhmüşdülər ora bütün Azərbaycan ailələrin. Xüsusən də Naxçıvan Respublikasından çox ora sürgün eləmişdilər. O da görünür ki, elə ermənilərin o məqsəd yönlü hərəkətinə görə idi. Əsas oradan getmişdi. 47-ci ildə bizi tapanda anam böyük bacım Həmidəni ərə vermişdi. Ordubaddan gedən bir sürgünə. Ona görə gələ bilmədi. 47-ci ildə anam gəlir bura, əmimin bu evinə, əmimin yanına. Əmimə deyir, əmim deyir ki, bəs Həmidəni qoyub tək gəlmə. Hələlik get qal, baxaq. Baxaq ki, sonra əmim rəhmətə getdi. 55-ci ildə Mirzəfər Bağırovdan sonra hamını orada azad elədilər. O cümlədən mənim bacımın ailəsində. Anam 55-ci ildə köçüb. İkinci Dünya Müharibəsi illərində Məmməd Səid Ordubadi olduqca məhsuldar bir şəkildə çalışır. Bir sıra gözəl hekayə və məqalələrini, o cümlədən Azərbaycan ədəbiyyatı tarixində görkəmli yer tutan Qılınc və Qələm romanını yazır. Bu dövrdə Ordubadi SSR məkanında böyük şöhrət qazanmış, əsərləri SSR-də yaşayan xalqların demək olar əksəriyyətinin dilinə tərcümə olunaraq kütləvi tirajlarla çap olunmuşdu. Cəlil Məmmədquluzadə, Sabir kimi klassiklərlə bir bulaqdan su içən Ordubadi, həm o nəslin canlı ensiklopediyası, həm də Azərbaycan ədəbiyyatının ustadlarından biri sayılır. 1947-ci ilin bu aylarında rəhmətli Üzeyir bir məsləhəti ilə mən gəldim, rəhmətli ilə tanış oldum Ordubadi ilə. O vaxtdan başladı işləməyə. Çox alicənab adam idi. Özü də özünü uca tutmazdı. O hər maaş alanda mənə deyirdi ki, əmiyi tap. Bilirdim ki, Əli Ağa Vahidi deyir. O da o NKVD-nin yanına o restoran vardı, epizodlu restoranı. İndi Nizami olub, o küçə. Qabağın yarısı epizodlu idi, yarısı Nizami. Elə vaxtı çatardıq ki, ya plaşı çıxardım verib, ya istəyir çıxartsın. Deyən kimi ona ki, məsələn, ağa sənə çağırır, baş üstə. Tez gəlirdi. Kişi də ağır təbiyyətli adam idi. O sevməzdi ki, ay pencərədən başını salır şəhəri, söhbət elə. O elə şeyləri qabahət sayardı. Gəlmişsən, aç dar qapını, otur. Sabahın xeyri, ayağa, necəsən, nəsəsən. Sağ ol, yaxşıyam. 150-200 manat basardı bazı cibirə. Ayağa, həmişə sən mənə verilmət əliysən filan. Səs eləmə. Sən bizim fizolimizsən. Sən dahisən. Rəhmətə gedənə kimi bir yerdə işləyirsiniz, hə? Bəli, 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 bəli. Lap 40-ına can dedi qalcı ilə. Arvad Rusdur da, dedi, bizim adət ənənəmizi bilmir. 40-ına can qal, 40-dan sonra aparım maşını verərsən Ətəğanın şoförünə. Kitabulla vardı içəri şəhərli, köynə sürücüydü. 45 bin sənə pul verəcək. Onu 40-ın verərsən arvada, 5-i sənin. Dedim, lazım deyil, dedi, yox, 2 aydır sənə maaş vermirəm. Ruhum inciyər səndən. Nə deyirəm ona bax, baş üstə deyinən. Həməsə necə baş üstə deyirsən, dedim, baş üstə. Yaxşı kişiydi. Ordubadi Azərbaycan xalq mahnılarını, muğamları var qəlbi ilə sevirdi. Muğamlar, el havaları, həbsxanalarda onun həmdəmi, sürgünlərdə yol yoldaşı, könül sirdaş olmuşdu. Xoşbəxtlikdən Tale onu böyük sənətkarımız Bülbüllə qonşu eləmişdi. Əslində bir evli kimi idilər. Bu dostluq dahi bəstəkarımız Üzeyir Hacıbəyovun məşhur Koroğlu operasından sonra daha da möhkəmləndi, dərinləşdi. Əsərin librettosunu Ordubadi yazmış, Koroğlu rolunda isə Bülbül çıxış etmişdi. Когда работали над оперой Низами, Nizami operası üzərində işləyəndə Məmməd Səid, Əfrasiyyət Bədəlbəyli və Bülbül hər gecə bizdə görüşürdülər. Çalışırdılar, yeni ssenarilər yazırdılar, fikir mübadiləsi eləyirdilər. Məmməd Səid hər yeni əsərini, şeirini də, kiçik epizodları, xatirələrini də bizə oxuyardı. Çox ağıllı, müdrik, həm də tariximizi gözəl bilən bir insandır.
Bu ədəbiyyatımızda tarixi roman janrının əsasını qoymuşdu. Şəxsən mənə elə gəlir ki, əgər Məmməd Səid rus olsaydı, bunun yubileyini UNESCO keçirərdi. Mən çox təəssüflənirəm ki, tarixin getirdiyi bu cür mənən zəngin adamı indi az-az yada salırlar. Əsası ölkənin başçısıdır. Belə adamları o yada salanda yaxşı olur. Məmməd Səidi ancaq Heydər Əliyev yada saldı, ev muzeyini açdırdı. Baxmayaraq ki, ona qədər neçə rəhbərlər gəlib getmişdi. Lakin onların heç biri maraqlanmamışdı ki, kimdir Məmməd Səid? Belə bir məşhur yazıçının yaratdığı tarixi roman nədir? Xatırlayıram ki, o təhlükəsizlik işçilərinin həyatından bəhs edən Gənc Çekistlər kitabını yazmışdı. Kitab satışa çıxmadı. Bir orqandan gəlib kitabı ondan aldılar, pulunu da verdilər. Amma orada elə anlar, elə sirli məqamlar vardı ki, dərslik kimi də istifadə eləmək olardı. Hətta orqan işçiləri belə mat qalmışdı ki, Məmməd Səid bunu necə yaza bilir? Olduqca heyrətamiz bir adam idi. Məmməd Səidin şəkəri vardı. Halı pisləşəndə, qadını Taisa Vasilyevna ona çox yaxşı qulluq edirdi. Bir dəfə Məmməd Səidə baxan həkim Antonina Vladimirovna Hüseynova dedi ki, vəziyyəti çox ağırdı. 1-2 saat güclə yaşaya bilər. Mayın biri idi. Bülbül uşaqlarla parada getmişdi. Antonina Vladimirovna gəldi, dedi ki, Məmməd Səid Bülbülü istəyir. Dedim, o parada gedir, tribunadadır. Necə eləyək? Həyətimizdə Robik adlı bir oğlan olurdu. Mən onu çağırdım, kağız yazdım. Dedim, aparıb birinci milisə verərsən. Bilirsiniz də, milis sonra heç kimi bıraxmazdı. Ya səni bıraxacaq, ya özü tribunaya ötürəcək. Bülbülə deyərsən ki, Məmməd Səidin vəziyyəti çox ağır. Uşaq getdi, onu bıraxırlar. Oradan 15 dəqiqə keçməmiş, Bülbül gəldi. Məmməd Səid ona dedi ki, Bülbül, mən ölürəm, Taisa Vasilyevnanı sənə tapşırıram. Bülbül ona ürək dirək verdi, darıxma, düzələcəksən, hər şey yaxşı olacaq. Bülbül əlini Məmməd Səidin yastığı altına salaraq başını dikəltmişdi. Beləcə Məmməd Səid Bülbülün qolu üstündə canını tapşırdı. Ömrü qanlı qadalı illərdən keçən, bütün şuurlu həyatını öz xalqının xoşbəxtliyi naminə mübarizələrə həsr edən, sağlığında Azərbaycan ədəbiyyatının canlı klassiki kimi tanınan Məmməd Səid Ordubadi həm ədəbi, həm də ictimai-siyasi sahədə ömrünün sonuna dək yorulmaq bilmədən çalışdı. O taylı, bu taylı Azərbaycan xalqının başına gələnləri gələcək nəsillərə dərs olsun deyə qələmə aldı. 70 illik Sovet hakimiyyəti, qondarma xalqlar dostluğu adı altında çox faciələrimizi unutturmaq istədi bizə. Ancaq Ordubadi öz yazıcı fəhmi və milli vətənpərvər mövqeyi ilə o dövrün siyasi səhnəsində təklənən, faciələrə sürüklənən Azərbaycan xalqının müsibətlərini qələmə almaqla kifayətlənmədi. Həm də gələcək naminə bu faciələrin baş vermə səbəblərini incələdi. Ondan ibrət dərsi götürməyə çağırdı. Ordubadi sağlığında çap elətdirə bilmədiyi əsərlərinin də nə vaxtsa işıq üzü görəcəyinə əmin idi. Bunlardan biri Həyatım və Mühitim adlı memuarı, digəri isə uzun illər KGB nəzarətində həbsdə qalan qanlı illər əsəridir. Bugün biz son 100 illik keçmişimizə bu əsərlərin açdığı pəncərədən baxır. Çox zaman isə İndi içində olduğumuz üzüntülü, kədər doğuran tanış mənzərələrlə rastlaşırıq.